Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. ARB TV'nin günə son verilişinin çəkiliş heyəti bir neçə gün əvvəl dünyasını dəyişən 9 yaşlı Rinat Cahangirlinin evində olub. Rinatın Qızılcadan dünyasını dəyişməsi ehtimal olunur. Babası ölümü ilə bağlı təfərrüatları bizə danışdı. Bədənində səpkilər var idi. 2 gün olar ki, xəstəxanadan çıxarılmışdı. Qızdırması elə də çox olmurdu. Rinatın son sözlərini söyləyən babası göz yaşlarını saxlaya bilmədi. Anasını və nənəsini çağırdı ki, mən ölürəm, gəlin görüşək, deyib hər ikisini öpüb canını tapşırdı, deyə o bildirib. Allah rəhmət eləsin.